Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferece ve haracena bihim ve hşurna ma'hum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la havle ve la kuvvete illa billah el-aliyyul azim. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur: La yükellifullahu nefsen illa vus'aha. Allah tebarek ve teala insanın gücü çatmadığı heç bir məsələni, heç bir təklifi insanın boynuna qoymaz və insandan tələb eləməz bəndəsindən. Və bəndələrin o şeylərə ki, o əməllərə, o rəftarlara ki, gücü çatır, o sahədə Allah təbarikə və teala bütün qanunları qoyub və güc çatmayan, qüdrət gəlməyən, qüdrət çatmayan məsələdə Allah təbarikə və teala insanın üzrün qəbul edir. İnsanlar Allah təbarikə və teala'nın dediyi, buyurduğu əmrlərdən çıxdıqda istər-istəməz zalım hesab olunurlar. Zalimlər iki cürdür: ya insan özünə zülm edir, zalim ləqəbin qazanır, məsələn, özünün imanın, etiqadın qorumur, özün gələcəyin və axirətin gözləmir və bu dünyanın boş-boş malına, dövlətinə və müxtəlif eş işrətlərə və müxtəlif hadisələrlə qarşıya çıxan məsələlərdə özün itirməli ilə imanın, əqidəsin əlindən verir. Həm dünyada insan bədbəxt olur və çarəsini tapa bilmir və dünyasının, ömrünün sərmayəsini əlindən verir. Yəni, puça çıxarır ömrünün sərmayəsini, vaxtın və həm də axirət aləmində ki, əlboş gedən insana heç bir yol yoxdur. Allah təbarikə və teala dünyada zalimlara, yəni ikinci bir növ zalim var ki, onlar dünyanın malına aşiq olub Allahı yaddan çıxarırlar və özlərinə böyük qəsirlər, imarətlər, vəzifələr və böyük qalalar tikməli ilə elə bilirlər ki, onlar bu dünyada əbədi qalacaqlar. Allah təbarikə və teala o zalimlardan da intiqad edir və onlara xəbərdarlıq edir ki, aya siz elə bilirsiniz ki, böyük-böyük qəsirlər, imarətlər, binalar tikməli ilə və özü-özü maddi nöqtəyi nəzərdən möhkəmlətlər məni ilə Allah təbarikə və teala'nın qüdrətindən kənara çıxa bilərsiniz və özünüzə nicat verə bilərsiniz və onu bilin ki, dünya müvəqqətidir və bu dünyanın malı da Allah təbarikə və teala'nındır, ömür də Allahındır və insan gərək ona verilən ömür fürsətindən zirəyli ilə, hər bir dəqiqəsindən, hər bir saatindən istifadə edib Allahın razılığını ələ gətirə bilsin ki, bu ömrün bərəkəti olsun. Bu barədə Allah təbarikə və teala Quran-ı Kərimdə zalimlara xitabən buyurur, Şüəra 121-də buyurur: Ətəbnunə bi kulli ri'in təbəsunə və tətəxudunə məsani ə ləalləkum təxludun. Aya bütün o uca yerlərdə, məxsusən dağların yüksəliklərində, təpələrin yüksəliyində özünüzə evlər, binalar tikirsiniz, imarətlər tikirsiniz, villalar tikirsiniz və elə hesab edirsiniz ki, siz bunlardan müvəqqəti qalasınız, bu evlər, eşiklər, bu mal-ı dünya sizi əbədi saxlayacaq bu dünyada. Xeyr, bunların heç birisi insanı əbədi saxlaya bilməz. İnsan hansı vəziyyətdə olursa olsun, istər mömin olsun, istər fasik olsun, zalim olsun, sitəmkar olsun,
günahkar olsun, qayıdacaqlar. Amma həmin günahkarlar, həmin zalimlar, həmin istəmkarlar Allah təbarikə və təaliyyə yalvaracaqlar ki, ilahi, qaytar bizi bu müvəqqəti dünyaya ki, ömrümüzü bada verdik, yenidən biz mümin olaq, iman gətirək, ibadət eləyək, itaət eləyək, Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem, əhl-i beyt yolunda olaq, ondan sonra gələk bu dünya əbədi bir aləmdə biz də özümüzə bir yer tapaq. Amma o sonrakı peşmançılıq fayda verməz. Dünyanın özündə Allah təbarikə və təala vəqti ki, zalimlara xitab edir ki, ayılın və zülümdən əl götürün və iman gətirin Allahın buyurduğu yolda, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın yolunda bəndəçilik eləyin və Allaha yaxınlaşın, Allahın razılığını ələ gətirin. Həmin insanlar Peyğəmbərin sallallahu aleyhi ve sellem cavabında dedilər, qalu səvaun əleynə əvə əstə əmləm təkun minəl vaidin. Dedilər, ya Peyğəmbər, fərq eləmir, bizə möizə eləyəsən, bizə buzur sözləri deyəsən ya deməyəsən, biz elə həmin imansız, əqidəsiz, fasik, zalim, necə ki görürsən, o cür insanlardan olub gedəcük. Bu, həmin zalimlardır, həmin günahkarlardır ki, gözün yuman kimi, gözün yuman anda Allahdan istəyəcəklər ki, ilahi, bizi qaytar, Rəbbir ciuni, ilahi, bizi qaytar vəzifəmizi yerinə yetirək, bizi qaytar namaz qılaq, bizi qaytar yaxşı əməllər yerinə yetirək. Allah inşallah bizlərin aqibətimizi xeyr eləsin dünya və axirətdə inşallah. Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt əleyhissalamın yolunda qərar versin. Keçən bəhslərimizdə biz Quran-ı Kərimin Allahın hökmləri əsasında insanın vəzifələrindən birinin təqlid olması, yəni öz şəri, mənəvi, dini vəzifələrin insan yerinə yetirəndə rəftarların hansının haram, hansının halal, o beş məhvərdir ki, dedik ki, haramdır, halaldır, vacibdir, müstəhəbbidir, məkruhdur və mübah. Bu məsələlərdə insan ya özü müştəhid olmalıdır, qeyd etdik, ya müştəhiddən o alimlər ki, ömrün günün sərf eləyiblər, müxtəlif sifətlərə malik olublar, onlardan təqlid eləmək. Yəni, onların yazdığı, göstərdiyi yol əsasında öz əməllərin Allah bəyənməkdən ötürü, Allahın razılığını ələ gətirməkdən ötürü əməl eləməlidir ki, bu məsələyə deyirlər təqlid. Yəni, müştihidlərin yazdığı kitabların və onların risalələrinin ardınca gedib insanın öz vəzifəsini yerinə yetirməlidir. Yəni, Firuddində insan gərək təqlid eləyə. Yəni, Firuddinin necə yerinə yetirməsin? Dinin şaxanlarıdır, namazdır, orucdur, xumsdır, zəkatdır, həccidir, cihaddır, əmir bi məruf, nəhyəz münkər, təvəlla, təbərra. Ki, bunlar insanın rəftarlarının necəliyin tənzimləyən əməllərdir. Qeyd etdik ki, təqlidin dəlilləri əvvəl əqli dəlildir, ikincisi nəqli dəlildir, Quran özü bəyan edir ki, alimlərə tabi olun, yəni imamlar və peyğəmbərlərə tabi olun və onların da yolun davam elətdirən müştəhidlər ki, ali savadlı, ən ali xüsusi sifətlərə malik olan alimlərdir, onlara deyirlər müctəhid və mərci-i təqlid. Yəni, müraciət olunan alimlər olardılar. İki məsələni biz bu elmi səviyyədə istərdik qeyd eləyək və bununla da təqlid məsələsini qutaraq inşallah növbəti bəhsimizdə təharət, suların və paçılığın hökmü haqqında araşdırmalar aparacaq. Təqlid məsələsində birinci, biz tanımalıyıq ki, müştihid kimdir? Biz hansı bir alimə müştihid deyirlər və o müştihidin ikinci məsələ müştəhidi nə cür tanımaqlıq. Əvvəl 9 sifətə malik olan o alimə, ən yüksək dərəcəli alimə, bütün müştəhidlər bunu qəbul edirlər, deyərlər müştəhid. Yəni o alim ki, artıq müştəhiddir və ona təqlid eləmək olar, ona müraciət eləmək olar. O 9 sifətə müştəhidlər çox ola bilər, amma mərci təqlid o müştəhidi ki, insanlar ona
müraciət edib ondan söz almalıdır və Quranın Peyğəmbəri sallallahu əleyhi və səlləm və Əhl-i Beyt məktəbinin qoyduğu qanunları bizə onların vasitəsilə çatdırılan müştəhid edirlər. Mərci-i təqlid, yəni müraciət olunan bir müştəhid kim olmalıdır? Əvvəl kişi olmalıdır, qadından müştəhid çıxmaz, yəni mərci-i müştəhid olar, amma ona təqlid eləmək olmaz. Amma qadınlar da öz elmi səviyyələrində çox yüksək qüllələrə gedə bilər, amma onlara təqlid eləmək olmaz. Bu, ilahi qanundur. İkincisi, baliq olmalıdır, həddi buluğa yetməlidir. Yəni, ən azı 15 yaşı tamam olmalıdır ki, ona təqlid olunmuş olsun. Üçüncü, aqil olmalıdır. Ağıl səviyyədən çox yüksək səviyyədə olmalıdır. Dördüncü, 12 imamçı olmalıdır. 14 məsumu, 12 imamı qəbul eləməlidir. Başqa alimlər də ola bilər. Biz yalnız və yalnız Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselam həmin 12 imamın yolun gedən alim olmalıdır. Beşinci, halalzadı olmalıdır. Yəni, atası, anası, babası, nənəsi tanınmalıdır ki, bunlar halal yolla, halal çörəklə böyümüş insanlardır, alimlərdir. Altıncı, adil olmalıdır, ədalətli olmalıdır. Alimlər var ki, dünya malına görə nəinki özünü satar, bütün imanın, əqidəsin, hər bir şeyin əlindən verə bilər, sata bilər. Yəni, insanlar bunu bilirlər. Ədalət budur ki, insanlar həmin insanın rəftarların vacibatları yerinə yetirib haramlardan çəkinməsin və müstəhəbbat və məkruhatdan da ehtiyat eləməsin, müstəhəbbata da əməl edib məkruhatdan ehtiyat eləməsinə yəqinlikləri olmalıdır ki, bu insan ədalətlidir. Yedinci sifət budur ki, bu müştəhid dünya malına həris olmuyor. Yəni, insanlar bunu dünya malının hərisi kimi tanımıyor. Dünya malına görə öz imanın əqidəsin əlindən verməyə və 8-ci müctehid ola, yəni elmi səviyyədən elə bir məqama çata ki, bütün elmi məsələlərdə Qurana, Peyğəmbərə sallallahu aleyhi ve sellem və onun əhl-i beytinin hədislərinə müraciət edib Allahın o göstərdiyi təklifi, insanların boynuna qoyduğu təklifi ali dərəcədə ələ gətirib bəyan eləyə bilər. Müctehid, yəni çalışmaqlıq, cəhd, cahid, yəni ən ali dərəcədə insan bütün qüdrətindən istifadə edib elmi məsələni ələ gətirə bilən bir insana deyirlər. Hər adama müctehid deməzlər. Hər alimə də müctehid deyilmir. O məqama çatanda insanlar ona müctehid deyir və həmin müctehid, həmin alim, həmin alim başqa zamanəsinin alimlərindən, müştəhidlərindən çox ali səviyyədə elmli olmalıdır ki, onların içindən bir təqlid olunmalı bir alim tapırlar və bunun da özün tapmaqdan ötürü, təyin eləməkdən ötürü xüsusi alimlər dəstəsi var, əhl-i xubrə deyirlər, yəni alimlər yığışırlar, o alimi, müştəhidi seçirlər ki, bu günləri, məsələn, tarix boyu bu cür olub və bu günlərdə qeyd elədiyimiz kimi Həzrəti Ayətullah Seyyid Əli Xameneyi, Ayətullah Sistani, Ayətullah Məkarim Şirazi, Ayətullah Cəfəri Subhani və başqa müştəhidlərimiz, mərhum Ayətullah Fazil Lənkərani, bu cür insanları alimlər müştəhid elam eləyirlər və onlardan təqlid eləməkli olar. Və nəhayət müştəhidin o axırıncı məsələsi bundan ibarətdir ki, müctehid vəqti ki, eylam olundu və insanlar bildi ki, adi namaz qılanlar, ibadət, insanlar bildi ki, bəli, hansısa bir müctehidə müraciət eləmək lazımdır. Onun verdiyi qanunları, hökmləri və məsələləri ələ gətirməkli məsələsi var ki, bu ələ gətirməklikdə də insan gərək diqqət eləyə, müctehidin o göstərişin üç yollan ələ gətirməklər. Ya onun özündən gidib soruşarsan ki, bu nə cür məsələdir, filan məsələ. Ya müştəhidin o nəql elədiyi məsələləri adil şəxsidən, adil və ehtiyat budur ki, alim və adil şəxsidən, başa çıxan insandan soruşasan, həmin alimlər, həmin ruhanilər ki, ədalətləri olsa o da, yəni ruhani də olsa, adi insan da olsa, ədalət şərtdir. Ədaləti olmayan insanın şəri məsələlərdə etdiyi bəyanı da hələ qəbul eləməkliyi düzgün deyil. Ya bir nəfər, ya iki nəfər adil şəxsdən işləsən ki, bəli, filan müştəhid, filan
alim həqiqətən də filan məsələni deyir. Ya da müştehidin risaləsinə müraciət eləməli ilə, kitabına müraciət eləməli ilə insanlar öz vəzifələrin həmin müştehidin o göstərişi əsasında yerinə yetirə bilərlər. Və nəhayətdə bu bəhsidə bir məsələ də qalır ki, müştehiddən başqa müştehidə müraciət eləməli məsələsi var. Udul deyirlər, yəni bir müştehid əgər eşitsələr ki, bütün müştehidlərdən alimdir, əhləmdir, daha savadlıdır, ona müraciət eləmək olar. Və bəzi məsələlərdə eləmək olar müştehidin bəzi məsələsində, bəzi məsələlərə müştehidə müraciət eləmək olar. Və bir məsələ də budur ki, əgər diri müştehidi ki, bu gün halda sağdır, icazə versə, insan keçmişdə o dünyadan gedmiş təqlid elədiyi müştehidinin hökmündə qala bilər və onu da təqlid eləyə bilər. Bu şərtlə ki, təzə məsələlər əgər qarşıya çıxsa, desin ki, məsələn, Ayətullah Seyid Əli Xamineyi mənim təzə məsələdə çıxdığım məsələdə müştehidimdir və ondan müraciət eləyirəm. Və yaxud da ki, Ayətullah Məqarim Şirazi, Sistani başqa müştehidlər. Hər halda bununla da bizim müştehid bəhsimiz sona çatır və hər kəsin inşallah məsələsi olsa yenə də müraciət eləyib öyrənə bilər müxtəlif kitablardan və hər bir insanın, hər bir müminin evində təqlid elədiyi müştehidin kitabları və yaxud da ki, onun sual-cavab əsasında elədiyi məsələlər olmalıdır və vacibdir. Hər bir təqlid eləyən insan müştehidin kitabını alsın, olsun evinə və onu hər gün mütaliə eləsin ki, vəzifəsini düzgün yerinə yetirməliyidə birbaşa müştehidin özünün kitabına müraciət edir. Əgər kitab yoxdursa, alimlərə, adil alimlərə, o müştehidlərin yolun gedən alimlərə müraciət eləyə bilər. Allah təbarik və təaladan istəyirik ki, inşallah, dünya və ahirətdə bizi Quran, Peyğəmbər sallallahu əleyhi və səlləm və Əhl-i Beyt məktəbi ilə bir yerdə məşhur eləsin.